Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Milli Məclis deputat Eldəniz Səlimov barəsində qərar qəbul etdi. Parlamentin verdiyi qərar əsasən deputat Eldəniz Səlimov vəzifə səlahiyyətlərindən məhrum edildi və Baş Prokurorluq Eldəniz Səlimova vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi qaldırdı. Parlamentdə bugün diqqət çəkən məqamlardan biri də Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədr müavini Tahir Kərimlinin çıxışı idi. Tahir Kərimli deputatların vəzifə səlahiyyətlərindən belə asan məhrum edilməsini tənqid etdi. Stat, mən bilirəm ki, Eldəniz Səlimov mənə heç nə edə bilməz, amma digər rəsmi qurumlar haqqımda axtarıb nəsə tapa bilər. Hərəmizi bir adla götürüb deputat səlahiyyətindən məhrum edək. Onda cəmaat düz deyir. Parlamenti buraxaq. Statın sonu. Orada polisin həddində idim ki, qiymət versin o adam deputat səlahiyyətini aşır yaşamır. Əgər deputat, əgər bir maşını sürət həddini aşırsansa, deməli maşını idarə edirsən. Deməli bu səlahiyyət həyata keçirir. Səlahiyyəti qiymətləndirmək, onun deputatın, ali hakimiyyət müəyyənəsinin səlahiyyətini həyata keçirən zaman, onun nə üçün həmin şəxs gedib özünün rəhbər orqanına məlumat vermir ki, imtinam məni deputat, ali hakimiyyət müəyyənəsi qoymadı. İmkan vermədi, şikayət edir. Biz burada nə görürük? Polisin yəsi var. Amma deputatın yəsi yoxdur görürük. Deməli, deputatı yuxarı orqanları müdafiə edir. Milli Məclisin sədri Sahibə Qafarovanın cavabı isə deputata gecikməyib. O, Tahir Kərimliyə sərt reaksiya verib və deyib ki, deputatın yiyəsi xalqdır və onu iclasdan sonra kabinetinə dəvət edib. Stat, şəxsən mən sizi iclasdan sonra kabinetə dəvət edirəm. Sizi 10 dəqiqəlik səsə qulaq asmağa məcbur edəcəm. Mən özüm çıxacam kabinetdən, siz ona qulaq asarsınız. Sizin çıxışınız məni məyus etdi. Statın sonu. Sizin bu çıxışınız sözün düzü çox da başa düşülən deyil. Mən sizə deyəcəm niyə. Mən sizi dəvət eləyəcəm və mən sizə bir səsi qulaq astıracağım. 10 dəqiqəlik səsi. Siz orada eşidərsiniz. Kim kimi təhqir eləyir? Bu nə deməkdir ki, Milli Məclisin yiyəsi yoxdur, deputatın yiyəsi yoxdur. Deputatın yiyəsi, Milli Məclisin yiyəsi xalqdır. Ancaq bizim deputat görün necə hərəkət eləyir. Şəxsən mən sizi dəvət eləyəcəm kabinetimə. Mən sizə həmin o səsi qulaq asmağa məcbur eləyəcəm. Mən özüm çıxacağım, amma siz qulaq asarsınız ona. Ondan sonra görüm siz bu haqda belə danışa bilərsiniz, yoxsa yox. Bu arada bugün Binəqədi rayon məhkəməsində hakim qarşısına çıxarılan Eldəniz Səlimov barəsində məhkəmə 3 aylıq həbs qətimkan tədbiri seçib. Dövlət Gömrük Komitəsi cari ilin yanvar-iyul ayları üzrə nəzərdə tutulan büdcə öhdəliyinə 113,44% əməl edib. Bu barədə məlumatı Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev öz sosial media hesabında paylaşıb. O deyib ki, nəzərdə tutulan proqnozdan əlavə 287,14 milyon manat gömrük ödənişlərinin toplanaraq dövlət büdcəsinə köçürülməsi təmin edilib. ABŞ Hərbi Dəniz Qüvvələri Large Scale Express 2021 adlı geniş miqyaslı hərbi dəniz təlimlərinə başlayıb. Bu təlimlər ABŞ Hərbi Dəniz Qüvvələrinin soyuq müharibədən sonra keçirdiyi ən nəhəng təlimdir. Belə ki, bu cür təlim ən son 1918-ci ildə keçirilmişdi. Avqustun 16-sına qədər davam edəcək hərbi dəniz təlimlərində 16 döyüş gəmisi iştirak edəcək və bu təlimlər eyni anda 17 saat qurşağında keçiriləcək. Təlimlərin bir digər məqsədi də Rusiya və Çinə ABŞ-ın eyni anda təcavüzə cavab verə biləcəyini göstərməkdir. Bugün eyni zamanda Türkiyə və Azərbaycan xüsusi təyinatlarının birgə hərbi təlimləri başlayıb. Ankarada keçirilən Türkiyə, Azərbaycan və Gürcüstan xüsusi təyinatlarının hərbi təlimlərinə Ukrayna müşahidəçi qismində qatılacaq. Qafqaz Qartalı adlandırılan hərbi təlimlər bazar günü yekunlaşacaq. Təlimlərdə dost ölkələrin xüsusi təyinatlı qüvvələri arasında əməkdaşlıq və koordinasiya inkişaf etdiriləcək. Qarşılıqlı təcrübə və məlumat mübadiləsi ilə birlikdə ortaq əməliyyatların
keçirilməsi də məşq ediləcək. Təlimlərdə hədəflərin məhv edilməsi, girovların azad edilməsi, yaralıların təxliyəsi və digər vəzifələrin yerinə yetirilməsi məşq ediləcək. Təlimlərdə həmçinin Azərbaycanın xüsusi təyinatları ilə yanaşı Naxçıvan Əlahiyyət Ümumqoşun ordusunun xüsusi təyinatları da iştirak edəcək. Azərbaycanda ayı 98 markalı benzinin qiyməti 5 qəpik artırıldı. Bundan sonra ayı 98 markalı benzin 1 manat 55 qəpiyə deyil, 1 manat 60 qəpiyə satılacaq. Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Üzeyir Həbibbəyli bunu ayı 98 markalı benzinin xaricdən idxal olunduğunu və alış qiymətinin artması ilə əlaqələndirdi. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqust ayının 4-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən dəyişkən buludlu olacaq, ara bir tutulacaq. Gecə bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimal edilir. Havanın temperaturu gecə 23-26, gündüz 34-39 dərəcə isti. Bakıda gecə 23-25, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm. Civə sütunu təşkil edəcək nisbi rütubət 60-65, gündüz 35-40% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimal edilir. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26 dərəcə, gündüz 35-39 dərəcə isti olacaq, bəzi yerlərdə temperatur 41 dərəcəyə qədər qalxacaq. Dağlarda isə gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.